لا إله إلا الله لا إله إلا الله لا إله إلا الله نیزدار سر شاه شهدا دادن خبر از نادان سوزی اما دل دانان جزیر الله اکبر olmadı manzil evvelde de yürab o alem bir yere düşse koşun nimet-i erzan-ı cezir o günü tek ele düş biz iki manzil birden hami gördüm yorulur yatmağa ferman-ı cezir Yaxşı düşərci olmadı, məmulən bir yerdə düşərdilər ki, orada avu ələf ola, heyvanlar, qəzaların gələr. İstirahat ola, gördülər, yox, nə su var, nə heyvanların qəzası var. İki mənzil yol getdilər. Allahu Əkbər. Gör, nə cür yazıb bunu mərhum Müzəvi. O günü tək elədik, biz iki mənzil birdən. Hami gördüm, yorulub yatmağa fərmanı gəzir. Ay bu gecə dərdim götürü bura gələnlər Buna imam-ı zaman qanaqlar Dəvələr gördün olanda Gərək ölsün balalaya Aya bala Ağzı Aya bala, aya bala, aya bala Dəvələr yorgun Gərək ölsün balalar Ayaq üstə yumunun gözləri Royanı gəzir Nagələr əl gəlirib Ortada yatdır səraf İsmət ulduzları bir pərdədir Pənhanı gəzir Bəstər elə əl bədəxşan Qumulan toprak olum Nə biri bəstər rahat Nə mütəqqanı gəzir Birinin Sərvər o sağlar üçün üstündə yatar Məcər aləmdə onun üçrəti divarı cəzir Uca dənər ya Hüseyin Arda velisin uşaq O neyzədar tərif elə ya, bax Varıdı bir qız on qızlarda velisin uşaq Kərbəladən gözüm ondaydı ki cananı gəzir O başı fürsətim olmadı qoyam səndüqə Yaralı başı dedim kimşə ben zülmanı gəzir Çün Əbi Abdillahın başını istəyirlə apararlar Şamə Yazirə təhvil verər, ənam alalar hə? Muamilə eləmişlər da Ömər Səd istəyirlə aparar Şamə bu başı Hər yerdə düşərdilər Belə az əmniyyəti qoyardılar səndüqə Amma da çox yorgunudum dedim da hamı yorulub Elə neyzə ilə yaralı başı qoydum toprağın üstünə Allahu Əkbər Amma gözüm o qızdadır Neyzə üstə başı qoydum yerə yan-yana yataq Gördüm ol xırdaca qız durdu qəzayanı gəzir Boylanır Boylanır Hey mənə bir qəzlə bax hey hey çəkilir Görə mən yatmışam Öz dərdinə dərmanı gəzir Allahu Əkbər Yuxuyanımda yalanla yüzünü döndərdi Görüm axər nədən ötürü O nəbət şahanı gəzir Həncəsi yüzünə gəlib eyləri təzim olacaq Ay baba Ey zəmcan Ay aman, ay aman, ay aman
لا اله الا الله پنج از یوز نگلیم ایلد تازیم و باشم زورت اتمیر جتورم حل مهمان جزور اما جد نیردیم تلاش لدی جردی جتورم بیل میازم نیزده رو باش دیزلریم گویدی یرم اللرین ساک سالما دبی مدت بی جزور بومه تابان جزور یوز یوزن گویدی